hamısı doğmalarda əzizlər, burada tanışlarımız var. Sən haqqınızda çox danışıb bilirsiniz. Burada Böyük Çanağın ölçüləri haqqında sizə məlumat verəcək. Bilirik ki, Böyük Çanağ kişi çanağ haqqında problem verir. Yəni, bu xəstənin çanağın ölçüləri normalsa, kişi çanağın normalsa, o doğuşa bıraxın xəstənin. Böyük Çanağın 3 köndələn ölçüsü var, 1 düz ölçüsü var. 3 köndələn ölçülərin hamısı bilirindən 3 cm artıq olur. Əvvəlcə biz çanağı, çanağı ölçən aləti tanıyırız. Üstündə pərgər şəklində, üstündə bölgələr var, 2 düyməsi var. Düymələr tanınma nöqtələrin üstündə boyu. Xəstə xəstəsində taxta uzanır, düz taxta. Həkim əllərinə əlcəyə geyinir, xəstənin sağ tərəfində durur, tanınma nöqtələri axtarır. Birinci ön üst qalça dinləyir. Taxtıq. Çanaq ölçən düymələri qoyduq üstündə. Pərgərdə baxırıq normada distansiya sinarı 25-26 cm. İkinci distansiya kristal. Kristal daraq deməkdir, qalça daraqlar. Onu tapmaqdan ötürü həmin düymələri 2-3 cm yuxarı sürüşdürürük. Deməli, kiçik çanağı ya da böyük çanağın daraqlarının ən uzaq nöqtələri arasında olur, qalça daraqların ən uzaq nöqtələri arasında olur. Məsələn, normalda 28-29, 25-26 üstə 3 gəl yenə. Sonra distansiya traxantirika ən böyük köndələn ölçüsü. Bu tümün böyük buralar arasında tanınma nöqtələrini tapdıq, qoyduq. Arasında olan məsafədə normalda 30-31 cm-dir. Bu 3 köndələn ölçü düz ölçünü ölçməkdən ötürü xəstənin sol böyük üstə uzadırıq. Aşağıdakı ayaq bu çanaqda oynanmaq üçün üstdəki ayaq uzadılmış vəziyyətdə olur. Yenə tanınma nöqtələrini axtarırıq. Simfizin orta kənarı, arxada isə oma çıxır. Öndə simfizin orta kənarı, oma çıxır. Bu da indi normada kandidat ekstrına 20-21 cm oma çıxır. Onda tapmaqdan ötürü bel fəqirləri arxa dinləyən əliyi 4-5 əlimiz çıxıra düşdü. Oma çıxırdı. Kandidata ekstrında biz 9 əmsalını çıxırıq. Biz ondan alırıq kiçik çanağın girəcəyini düz ölçüsü. Kandidata vera, mamalı kandidatası. Bunu alırıq. Bu da normalda 11 cm. 11 cm görəndə biz rahatlanırıq. Yəni bu doğuş normal keçə bilər. 9 cm əmsal isə bu sümük yumuşaq toxuna və dərinin qalınlığını açılır.